gas xətin olmamaqına əziyyət çəkirik, mavi yan ağac olmamana. Hal-hazırda bax gördüyünüz kimi odunlarımızı doğruluyuruq, ağaclarımızı. İmkanımız daxilində bax bunları yandırırıq hal-hazırda. Orda bax görürsüz qurmuş düzdür, indi qurmuş budaqları var, nə yaxşı gəlir qurmuş budaqları var. Bax ona görə onları biz kəsirik, yandırırıq. Olan artıq budur. Belə getsə Xaçmazın 3 gün qışlaq kəndində bir dənə də olsun meyvə ağacı qalmayacaq. Çünki kəndin yeni yaşayış massivində qaz olmadığı üçün sakinlər məcburə meyvə ağaclarını kəsərək mənzillərini qızdırırlar. Bu vəziyyət isə onları ciddi şəkildə narahat edir. Çünki bağ sahələrində ağacların sayı hər keçən gün azalır. Mavi yan ağacdan isə xəbər yoxdur. Bizim məhəlləmizdə qaz yoxdur. Biz istəyirik ki, məhəlləmizə ana xətti çəkilsin, qalanı öz şortumuzla çəkərik öz vəsaitimizlə. Və odun yandırman ürəyi 6-7 ildir yaşayıram, ailə yaşayırıq atam gündən. Mən 2 il alma bağını çıxarıb vermişəm, simirnikə bağım. 1, 2, 3 ildə şey palmet bağı var idi. Onu da çıxarıb yandırıram. Bu elədir ki, öz bağımın içindəki ağaclar da çıxarıb yandırıram. İndi bir azdan bax bu ilcə mənim odunum tükənir, fürsə qutarır. Mən ilcə gələn il bilmirəm ki, mən odunu hardan gətirəm nə görə gətirə odun gətirməyə ya bizdə belə bir meşə yoxdur ki, odunumuz olsun. 3 gün kəndində, yəni demək olar ki, qaz var, ancaq bizim məhəlemizdə qaz yoxdur. Bu ana xəttini çəksəl çəksəl idilər 1 kilometr bu başa keməyə, o bursun da cəmiyyət çəkə bilər də öz vəsaitindən. Yəni harda çətinlikdir, yəni quş aylarıdır, yəni odun yoxdur, gətirmək olmur problemlərdir, yəni alış. Yəni ancaq ana xətti çəkilsə, yaxşı olar. Fakt siz də gördünüz ki, həqiqətən, yəni odun da yoxdur. Cəmaət də qalıb da heç nə hal-bələdədir. İnansan gəl gərək bizə yəni soyuqda, yəni ev isinmir. Sakinlərinin sözlərinə görə, massivə qaz çəkilməsi üçün dəfələrlə adliyət qurumlara müraciət etsələr də, səslərinə səs verən olmuyor. Onlara öz vəsaitləri hesabına qaz çəkmələri təklif olunsa da, buna imkanları çatmır müraciət olunub müraciət işte, budur ki bu ya, ya, ya. indi 100 metr deyil 200 metr deyil ki cəmiat özünə səçi şotundan çəkinmişdir 1 kilometr yoldu bunu və səçi əziyyət nə bu qədər pul xərcləyir deyir məsələn nə qədər pul lazımdır neçə mincə pul lazımdır bunu çəksin cəmiat özünə çəkin ana xəttini çəksin qalanı və səçi özümüz bilərik də nə nəyənərik nəyə verərik 3 Günqışlaq kəndinin yeni yaşayış massivində yaşayan 50 ailənin qazla təminatı ilə bağlı Xaçmaz Regional Qaz İstismar İdarəsindən bildirildi ki, ərazinin 2025-ci ildə mavi yanacaqla təchiz olunması nəzərdə tutulub. İndi sakinlər çətin olsa da 2 il səbr etmə öhdələrdilər. Onların buna səbri çatsa da, meyvə bağlarındakı ağacların çatıp çatmayacağını zaman göstərəcək lüşabə Mikayilqızı Alqılqazım oğlu TV 13 Xaçmaz